Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual beledir ki, bir bacı erinin zina ettiğini öğrenip başka kadınla, bacı bilmek istəyir ki, bu zaman necə rəftar etməlidir əriylə? Necə davranmalıdır? Cavabıdır ki, birinci bilməlidir, hər kəs bunu ki, qeyrəti olan, namusu olan, şərəfi olan, mənliyi olan, kişiliyi olan kişi əsla zina etməz. Çünki zina etmək həddi zatında bir insanın edəcəyi ən rəzil və ən iyrənc əməldir. Allahdan zərrə qədər həyası olan, Allahdan zərrə qədər utancı olan, Allah Azze ve Celle'dən qorxan bir insan əsla bu iyrənc əmələ, bu çirkin əmələ əsla addım atmaz. Heç bir qeyrətli kişi, qəlbində kimliyi olan, qəlbində mənliyi olan, cəsarəti olan bir kişi əsla buna addım atmaz. Hətta zina şəraiti, zina fürsəti onun üçün rahat olsa da, imkanı olsa da belə. Bu birinci məsələ. İkinci məsələyə gəldikdə bilmək lazımdır ki, iffət qadınlar üçün qeyrət kişilər üçün ən böyük əlamətdir. Ən böyük nemətdir və ən böyük onlar üçün Allah Azze ve Celle'nin bəxş etdiyi gözəllikdir. Üçüncü məsələyə gəldikdə adətən zina eləyən kişilər zövcəsi, yəni ki zövcəsini ola ola gedib başqalarına göz dikən insanlar qeyrəti itirdiklərinə görə o qədər yəni ki şərəfsiz bir addıma, alçaq bir addıma, iyrənc bir addıma addım atdıqlarına görə o insanların qəlbində kişilik qeyrəti öldüyünə görə hətta onlar adətən gəlib arvadlarının yanında kişi tutsalar belə hətta bunu belə buna qarşı belə göz yummazdan gəlirlər. Adətən bu məsələ belədir. Dördüncü məsələyə gəldikdə bu bacının üzərinə düşən vacib odur ki, bu adama nəsihət eləsin. Bu adama nəsihət eləsin. Çünki əslində bunu hər kəsin bilməsi lazımdır ki, ailəsini hörmət edən, zövcəsini hörmət edən, onu sevən, onu təqdirə qoyan, ailəsini qısqanan heç bir kişi başqasına göz tikməz. Heç bir kişi başqası ilə zina etməz. Əsla və əsla. Adətən ailəsini sevməyən, təqdirə qoymayan, necə deyim, onlara bir qadın, zövcə, sənin halalındır deyə baxmayan insanlar gedir bu iyrənc şeylərə addım atın. Ona görə mənim tövsiyəm bu bacıya odur ki, bu kişiyə, bu iyrənc bir əməl sahibi olan bu kişiyə tövsiyə eləsin və onu çəkindirsin və onu xəbərdarlıq etsin, ona tənbih etsin. Əgər bu insan tövbə edib qayıdarsa, daha yaxşı olarsa, qalsın yanında və onun dində möhkəm olmasına yardım etsin. Yox, bu kişi yenə bu iyrənc və alçaq və şərəfsiz işlərə addım atarsa, o bacıya mənim tövsiyəm odur ki, o iyrənc kişini tərk eləsin. Çünki onu təqdirə qoymayan, onu saymayan, başqalarına göz dikən, ən alçaq əməlləri edən kişinin yanında əsla qadın xoşbəxt ola bilməz.